İsrail ordusunun bir çox yüksək vəzifəli şəxsləri, o cümlədən Qəzzada müharibə başlayandan bəri ən yadda qalan simalarından biri olan ordu sözçüsü Daniel Hagari istifa verib. Yerli medianın yaydığı məlumata görə, bunun səbəbi orduda artan fikir ayrılıqları ilə bağlıdır. Beləcə sözcü və ona yaxın olan tərəfdaşları ordunun qərarlarından narazı olduqları üçün vəzifələrini tərk etmək qərarına gəliblər. İstifa verən əskirlər arasında Saxalın beynəlxalq məsələlər üzrə çölçüsü Richard Hackett var. Neçə nəfərin vəzifəsini tərk etməsi ilə bağlı də əki informasiya olmasa da, mediada ordu da bu vəziyyətin gündən-günə pisləşməyə doğru getdiyi bildirilir.